Qarabağdakı separatçı rejim törtöküntülərinin Fövqəladə Hallar Xidmətinin direktoru Polkovnik Mehak Arzumanyan martın 26-sında Rusiya Federasiyası Mülkü Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin Nəticəsinin Aradan Qaldırılması Nazirliyinin Qarabağdakı Humanitar Briqadasının rəhbəri General-Mayor Vladislav Qadayevi qəbul edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Xankəndindəki separatçı nəşrlər məlumat yayıb. İki tərəfdaş qurum arasındakı əməkdaşlıq çərçivəsində 3 işçi qrupu yaradılması qərarı alınıb. Martın 27-sindən etibarən erməni-rus tərəfdaşlarından ibarət bir istehkamçı qrup Yuxarı Qarabağ ərazisində həm qəsəbələrdə, həm də vadilər, tarlalar və meşə zolaqları boyunca əhalinin sərbəst və təhlükəsiz hərəkətini təmin etmək üçün mühəndis tədqiqatları aparacaq. Dağlıq Qarabağ Respublikasının daxili təhlükəsizliyi səbəbindən Rus və erməni əməkdaşlarından ibarət əməliyyat və xilas etmə qrupu Dövlət Fövqəladə Hallar Xidmətinin Lisagor bazasında birgə növbətçilik təlimi aparacaq deyə məlumatda deyilir.